Cadukarlar ne deyirlər falçılar? Olan yanına gedənlərə, həmişə gəl mənim yanıma. Sən başkasının yanına geçsən və ya dini yola dönsən, sən heç zaman sağalmayacaqsan. Niyə özünə bağlayır? İmanı əldən geçsin, bir də pulunu mənimsəsin. Onlara yol göstərən olmasa, insanlara ki, düzgün ruh yenədir, o zaman deyir, sehirbazların nədir? Ovuna çevriləcəklər və onlarla oynayacaqlar. Bugün nə qədər insanlarla sehirbazlar nə edir? Oyun oynayır. Şeytan nə edir? Sehir, cadı vasitəsilə ailələri dağıdır. İnsanlar arasında əlaqələri pozur. Müslüman ailələri dağıdır. Lə iləh illallah. Altı buyur Quran-ı Kerimdə. Əl-Bəqra surəsi 102-ci ayda. Onu nə üçün öyrəndilər? Ərlə arvadın arasını ayırmaq üçün. Və mə hum bidarrinə min əhəd illə biiznillah. Allahın izni olmadan heç kimsə zərər verə bilməz. Niyə sənə toxundu? Çünki sən özünü qorumadın. Baxın, deyir ki, Cəbir ibn Abdullahdan gələn hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm innə iblisə yadav əşra aləlmə. İblisin taxtı, ərşi suyun üzərindədir, deyir. Thümə yəbəsu səraya. Sonra ordularını göndərir. Kimləri? Kafir cinləri göndərir. Fəədnəhu minhu mənzilətən əzam fitnə. Ona ən yaxın olan kimdir? Ən böyük fitnə göstərəndir. Ən kim yaxın, ən dost yaxın kimdir? Yanında oturan kimdir? Ən böyük fitnə edən. Subhanallah. Yəci əhəduhum fəyəqul. Onlardan birisi gəlir. Fəəltü kəzə kəzə. Axşam gəlirlər. Belə elədim. Fəyəqul. Mən sana atacağım. Heç bir şey etmədin sən. Niyə tövbə edəcək? Fümə yəci əhəduhum. Sonra başqası gəlir. Deyir ki, mə tərəqdu hətta fərraqdu beynə o beynə imrəti. Gəldi ki, onlara o qədər fitnə elədim ki, ərar var arasını ayırdım. Qalə fəyudni. Deyir ki, yaxınlar. Deyir ki, sən, onun başına deyir, taç qoyar, deyir. İblis tacı hansı şeytan iblisin baş, cinin başına qoyar? Ər arvad arasını ayıranın. Subhan. Ər arvad arasını ən çox nədən ayırırlar? Sehir, göz dəymə. Baxın, boşanmaq ən böyük nədir? İblisin ən çox sevdiyi əməl hansıdır? Boşanmaq. Onun insan səbəbsiz yerə boşanmaz. Səbəbsiz yerə boşananlar nədir? İblisin ən çox sevdiyi əməli yerinə yetirirlər. Muavvidatdan oxuyar insan. Dedi, denə, qul huvallahu əhəd, qul əudu bi rəbbin nəs, qul əudu bi rəbbil fələq. Səhər açılanda 3 dəfə, axşam düşəndə 3 dəfə. Çünki bu, sənə bütün hər şeydən deyir, qorunmaq üçün kifayətdir, deyir, subhanallah. Bunu kim deyir? Peyğəmbərimiz, sallallahu əleyhi və səlləm, Əbu Davud rivayət eləyir, Sahih Əlbəni, rəhməhullah deyir ki, səhiddir.